Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz, Yaşıl Zona və Ağıllı Şəhər və Kənd layihələrinin icrasını sabiq məmurlara həval edilməsini təklif edib. Reaksiya TV xəbər verir ki, ekspertin sözlərinə görə Azərbaycanda son 10-15 ildə eləcə də IT layihələr olub ki, icrasına başlayan anda iflas olub. Ziya Məmmədovla bağlı olan 100 milyon dollar dəyərində iflasa uğramış nəqliyyatın intellektual idarə etməsi layihəsi ilə əlaqədar bir neçə gün öncə yazmışdım. Fikrimcə, Ziya müəllim indi heç olmasa işğaldan azad olunan ərazilərdə bu cür infrastrukturun qurulmasına dəstək verə bilərdi. Digər bir məsələ isə, hazırda bu regionda qurulacaq alternativ, bərpa olunan enerji təminatı ilə bağlı yaşıl zona layihələri və rəqəmsal aqrar sektor üçün maliyyə mənbələrinin tapılmasıdır. Fikrimcə, keçmiş məmurlar Etibar Pirverdiyev və Heydər Əsədov da bu sahədə təcrübəlidir və köməklik göstərə bilərlər. Etibar Pirverdiyevin rəhbərliyi ilə 58 milyon dollar vəsaitlə ölkə üzrə bütün enerji sektorunu avtomatik rejimdə idarə etməyə imkan verən informasiya sistemi qurulmuşdur. 2018-ci ildə baş verən enerji qəzasında məlum oldu ki, belə bir sistem yoxmuş. Hazırda büdcədən Azər Enerjiyə xeyli vəsait ayrılıb və bu sistem yenidən qurulur. Bu baxımdan düşünürəm ki, Etibar Pirverdiyev işğaldan azad olunan ərazilərdə yaşıl zonanın qurulmasına xeyli köməklik göstərə bilərdi. Ağıllı şəhər və kənd layihəsinin reallaşacağı ərazilər əsasən aqrar regiondur. Bu baxımdan güman ki, burada əsasən aqrar sahənin kənd təsərrüfatı xidmətlərinin rəqəmləşdirilməsinə üstünlük veriləcək. Xatırlayıram ki, keçmiş kənd təsərrüfatı naziri Heydər Əsədovun rəhbərliyi zamanı 2015-2016-cı ildə elektron kənd təsərrüfatı sisteminin qurulması üçün 4,8 milyon manat vəsait ayrılmışdı. Nazirlik bunu Kasper şirkətinə həvalə etmişdi. Avropa İttifaqı da dəstək verirdi. İnam Kərimov nazir təyin olunanına məlum oldu ki, əslində belə bir informasiya sistemi faktiki olaraq mövcud deyilmiş. Hazırda büdcədən yenidən vəsait ayrılıb və ASAN elektron kənd təsərrüfatı sisteminin yenidən qurulması ilə məşğuldur. Bu baxımdan Heydər Əsədov da işğaldan azad olunan ərazilərdə ağıllı bağların kənd təsərrüfatının intellektual idarə etmə sisteminin qurulmasına xeyli töhfə verə bilər.